Beyləqan rayonu Xocavənd qəsəbəsinin sakini Bayramova Vəzifə Əmiraslan qızı tərəfindən Hürriyyət adlı şikayət daxil olub. Şikayətçi deyir ki, işlədiyi məktəbdən onu xəbərsiz çıxarıblar. Mən Bayramova Vəzifə Əmiraslan qızı 91-2008-ci illərdə 18 il Xocavənd rayon Muğanlı kəndi məktəbində müəllim işləmişəm. Məcburi köçkünəm Azərbaycan Dövlət Pedagoji Universitetini bitirmişəm. 2008-ci il prezident seçkiləri zamanı dairə məntəqə üzvü kimi işlədiyim zaman qanunsuz olaraq məktəbdəki işimdən mənə xəbər verilmədən azad edilmişəm. Halbuki seçki prosesində iştirak edən heç bir işçini işdən azad etmək olmaz. Rayon icra hakimiyyəti başçısı Eyva Hüseynov məni işdən azad edib öz tanışı Əfsanə Quliyevanı yerimə müəllimə gətirib. Sonradan Əfsanə Quliyevanı Xocavənd icra hakimiyyətinə özünə mavin təyin edib. İndi də bu xanım orada mavin işləyir. Başıma gətirilmiş haqsızlıq barədə millət vəkili Elman Məmmədova da köməkçisinə də xəbər vermişəm. Şəxsən görüşmüşəm. İşimə bərpa edilmək üçün çoxsaylı məhkəmələrin, müraciətlərin faydası olmayıb. 2008-ci ildən bəri iş tapa bilmirəm. Mənim işlə təmin edilməyimə köməkli göstərməsini xahiş edirəm. Vacib deyil ki, müəllimli olsun, normal iş olsun, işə çox ehtiyacım var. 15 ildir işsizlikdən zülüm çəkirəm, işsizlik müavinəti almıram və heç vaxt almamışam. Deyə vətəndaş iddia edib. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.